Müqəddəs Qurban Bayramımız mübarək olsun. Bərəkətimiz bol olsun. Allah bütün qurbanları qəbul eləsin. Hamının evi ruzulu bərəkətli olsun. Hamının evində qazanı qaynasın inşallah. Bayramımız mübarək olsun. Kəsilən qurbanlarımızı Allah qəbul eləsin. Allah Taala kəsdiyimiz qurbanları qəbul eləsin inşallah. Bayramınız mübarək olsun. Dolaşıb diyar diyar ala gözlənə gəl. Lalə sən susarmısan, nə gözəl bəzəmsən. Öz xalqımın öz yurdumu yox.
Hər vaxtınız xeyir olsun əziz tamaşaçılarımız. Mən Fərqanə Gülağa qızının təqdimatında evlərinizin qonağıyıq. Bayram abı havalı bir verilişlə evlərinizə qonaq gəlmişik. Bir-birindən dəyərli qonaqlarımızla bir yerdə Qurban Bayramını qeyd edəcəyik. Əziz tamaşaçılarımız, sevə-sevə istəyərdim qonaqlarımızı təqdim edim. Azərbaycan Respublikasının əməkdar artistləri Sevinç Sarıyeva, Almaz Orucova və muğamlarımızın, bəstəkar mahnılarımızın mahiri ifaçısı Rövşən Əziz bugün bizimlə bir yerdədir. Hoş gəlmişsiniz əziz qonaqlarım, necəsiz? Çox sağ olun, təşəkkür edirəm dəvətiniz üçün, yada saldığınız üçün, bu gözəl sənətkarlarla, bu gözəl insanlarla bir araya bizi gətirmişsiniz. Çox-çox təşəkkür edirəm, inanıram ki, verilişimiz gözəl keçəcək, bayram əhval ruhiyyəsində keçəcək. Təşəkkürümü bildirirəm. Allah səsinizə qüvvət versin. Bayramlarınız mübarək olsun. Allah taala kəsdiyiniz qurbanları qəbul eləsin inşallah. Gələk əsas məsələyə. Almaz xanım, kəsdiyiniz qurbanları hara paylaşdırırsınız? Bilirsiniz də, o ünvan doğru olmalıdır ki, belə dillər də el dilində olsanaya düşməlidir. Əslində, bəli, əvvəldən bilməlisən ki, qurbanı kimə verəsən. Bəli. Yəni, qurban...
bir yerə verilmir ki, bir 7 ailəyə, yedi, ən aşağısı 7 ailəyə verməlisən və mən həmişə yəni bir yerə vermirəm. Çalışıram ki, daha da axtarıram, öyrənirəm ki, kimə daha bəli. Zərurətdir, kimə çatsa daha bunun, belə deyək bəli. Da, yəni savabı olar və yaxud da ki, həmən ailəyə bu çox bəli, vacibdir. Bəli. Ona görə də çalışmalısan ki, qurbanın verdiyin ailə ona, yəni, arzulamıram ki, kimisə ehtiyacı olsun biz onu verək, amma belə ehtiyaclı ailələr var. Əslində, bəli, əlbəttə. Bəli, biz onlara hər gün, yəni əslində, hər gün ət yiyən insana o pay düşmür də, Almaz xanım, düşmür. Əslində, düşmür. Birisi, bugün elə ailələr var ki, həqiqətən, bax, həqiqətən var bu. Yəni, aynan Sevinç xanım evə ət alınmır. Bax, o ailələrə düşür o Fərqanə qurban xan, payı. Bax, olur ki, məsələn, bizdə qonşuda, qohumda qurban kəsiləndə deyirlər ki, sizə də pay qoymuşuq. Mən hər zaman deyirəm ki, o payı elə bilin ki, mənə verdiniz. Hmm. Görün, ətrafınızda kim daha çox ehtiyacı bəli. Varsa, mütləq ona verin ki, yəni o insana, yəni ki, savabı bəli. Yox. O insana həm savab olsun, həm də həqiqətən də ki, onun ehtiyacı var. Ehtiyacı olsun, var. Bəli. Sevinç xanım. Mənə elə gəlir ki, Almaz xanım sözünə qüvvət olaraq bu dədə-babadan deyək də, dövr qədimdən bu yana, kimin ehtiyacı varsa ona verilməlidir də. Ən çox, ən az ət yiyən kimdirsə. Elə bu, indi təbii ki, bizim ölkədə hamı, deyə bilmərəm ki, hamı firavan yaşayır, hamı gözəl yaşayır. Bəli, əlbəttə. Allaha şükürlər olsun ki, düzdür o qanlı, qadalı günlərimiz arxada qalıb. Çox şükürlər olsun bu günümüzə. Amma yenə də ailələr var ki, aylarla, illərlə onlar ət alıb yiyə bilmirlər. Mən də çalışıram həmişə. Biz daim ildə qurban kəsəndə onu, o ehtiyacı olan insanlara və gördüyüm, götürdüyüm öz valideynlərimlə, öz ailəmlə də gördüyüm, götürdüyüm bu olubdur ki, o anam, atam həmişə rəhmətli atam kəsəndə deyirdi ki, onlar kim get filan kəs filan kəs. Bax bunlar filan özdə adları ilə deyirdi ki, bu filan kəsin evinə, bu filan kəsin evinə, bu filan kəsin evinə. Hamısı da paylanırdı. Yəni biz də onlardan görüb götürmüşük belə. Mən bir ay, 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 dağ
akşam düşür şer karışım sahip ağı aşık daşım sahip ağı aşık daşım. Hamı küseller barışır, hamı küseller barışır. Hamı küseller barışa, hamı küseller barışa. Hiç küsmeyin yeridir mi yar, hiç küsmeyin yeridir mi yar. Hiç küsmeyin yeridir mi yar, hiç küsmeyin yeridir mi yar. Hiç küsmeyin yeridir mi yar, hiç küsmeyin yeridir mi yar. Hiç küsmeyin yeridir mi yar, hiç küsmeyin yeridir mi yar. Rövşən bəy, necəsiz? Şərli olsun çox, evinizə, ocağınıza. Çox sağ olun Fərqanə xanım. Mən də təşəkkür edirəm sizə və çox sevdiyim mənim əziz sənətkar bacılarım. Bəli. Almaz xanım, Sevinç xanım doğrudan da mənim üçün çox əziz insanlardır. Həm bəli, insan kimi, həm də sənətkar kimi bir yerdə birlikdə olmağımız vallahi sizə təşəkkür edirəm və bütün xalqımızı gözəl bayram münasibəti ilə ürəkdən təbrik edirəm. Bəli, bəli. Allah bütün kəsilən qurbanları qəbul eləsin inşallah. Bəli. Vallahi həmişə mən elə dua edirəm ki, inşallah hamının evində elə qazanı qaynasın, amin, süfrəsi açıq olsun. Amin, demək olar elə hər həmişə mənim dilimdə süfrədə çörək yeyəndə də yenə də o duanı edirəm ki, inşallah hamının ruzusu bol olsun, evlərində süfrələr açıq olsun. Tək qurban bayramında ət yeməsinlər, həmişə elə imkanlar olsun, ət alınmasınlar inşallah. Rövşən bəy, özünüz kəsib, özünüz soyursunuz, bacarırsınız yəqin ki. Mən yalan deyərəm, durub deyim, ay kəsirəm, mənim əlimdən gəlmir. Ümumiyyətlə, yemək pişirməkdir, nə bilim, kabab sevmək, mən bilmirəm. Allah, qoyun kəsə bilmirsiniz. Yox, yox, yox. Valideynlərə Allah can sağlığı versin ki, dünyasını dəyişənlər, Allah ruhun şad eləsin. Mənim atam o işləri görür. Hə, amma neçə ilə həyatdə özümüz elə diri alıb kəsirik həyatı. Atam kəsir. Evdə həyatda kəsirsiniz, soyursunuz. Özdə də əməlli başlayır. Bıçağa dua oxumaqla, bismillah da kişi oyun çıxardır. Hə. Yəni, əslində elə o, əslində də kəmbə elə olmalıdır. Yəni, əsl. Sonra da indi çox, demək olar ki, elə həmişə də yığılırıq biz həyat. İndi bizim Biləcərdə həyat evimiz var. Orada elə bacı qardaş hamımız yığılırıq. Görsən biz saz həyətində də yay vaxtına düşürük. Bəli, bu uşaqlıqdan qalıb əslində, bu bir xatirədə əslində. Mən özüm ümumiyyətlə çox sevirəm də, xoşlayıram ki, hamı özü çox vaxt elə hamısını da mən yığıram bir yerə. Onlar ruh olsa heç kəs gəlməz. Mənim qapıma da çıxmıyor, mən gedib onları həmçə yoxlayıram. Özü hamı yığışır, kəsiləndən sonra yəqin ki, Rövşən bəy, o sac qoyulurdu ora. Sac, hə, sac qoyulur, o nikalatı. Sac içir, mütləq o kəsiləndə. Sac içir, hə, onları eləyirik. Bir də, nə bilim, o içalatsa da anam qovurma eləyir, nə bilim də, belə şeylər. O mütləq, sonra, bax, maraqlıdır, bax, qonaqlarımızın, bax, yaddaşına, uşaqlıqdan bəyənə, Rövşən bəy dedi, mütləq o kəsiləndə sac qoyulurdu orada, sonra qanından, bax, belə alına batırılırdı. Almaz xanım da götürsün mikrofon, Sevinç xanım, siz də hazırlaşın. Sizin, bax, uşaqlıqdan bu yana necə yaddaşınıza həkk olunub? Elə mənim də yadımda necə qalıb ki, mütləqdir ki, hə, o, bizim üçün o qan çox müqəddəs, bəlkə də qeyri vaxtı biz o qanına baxmırdıq. Amma o kəsiləndə o qanı hər zaman, yəni anam deyirdi ki, bundan bir balaca da olsa, sizin ya əlinizə, ya alnınıza bu çəkilməlidir. Və mütləqdə ki, o dediyiniz kimi, mütləq o rayonda bilirsiniz də, böyük bir sac olurdu, inanırsınız, bəli, böyük bir sac. Və biz daha çox, mən deyim ki, qonşularla daha çox yığılardıq. Yəni, qohumlar hər əsə öz evində, amma həmişə qonşularımızla yığılırdıq, bəli. Kəsən kimi, sac işi qoyulurdu, qoyuruğu bir, əvvəl qoyuruğu paylar, da. Paylanırdı, sonra isə bütün ki, qonşular yığılırdı. Hə, çox, çox, xatirələrimiz çoxdur, hədsiz çoxdur. Yığışıb qohumlar, yığışıb dostlar, bugün sevgimizin nida günüdür. Çalınır, mahnı oxunur, subaylıq çağının vida
keçələr düşsə də yada körpə balalara böyüyəcəksən ötənlər keçələr düşsə də yada körpə balalara böyüyəcəksən Ötənlər düşsə də yadan körpə balalarla böyüyəcəksən Qurban kəsilən vaxtı, bayaq Almaz xanımla ilə onu danışıram, deyirəm, belə o qurbanın duzu olur, deyirlər ki, duz vurulur da onun o qan tökülən yerinə, yağızına, o duza dua oxunur bərəkət üçün. O necədir, bilməyənlər də var, deyin. Hə, o duza nəsə dua oxunur. Kəsməmişdən əvvəl. Kəsməmişdən əvvəl olur, hə, o sonra o yada... Duza dua oxunur, o duz sonra neyirlər? O duzu gətirirlər evdə sonra müxtəlif yeməklərinə də, ruzu bərəkətdir. Qanına da biraz tökürlər. Yox, Sevinç xanım, qoyun kəsilməmişdən əvvəl duza dua oxunur. Hə, kəsilir, sonra o qoyunu nəsə, o kəsilən vaxtı, bilməm, o boğazına vurulur, yoxsa hara vurulur? Yox, o vurulur, o duza oxunan dua, sonra onun hansı ki yemək pişirirsən o ətlə və yaxud evdə müxtəlif yeməksə düşürəndə o duzu istifadə edirsən. Hə, o duzu, o da bir müqəddəs bir adət ənənədir də. Gözler o bakışlar, beni yasır eyledi o gözler o
yaşamışam, sarı sevdiğim kadar, sarı sevdiğim kadar. Karşıma çıkma, benim kesir gün kesir, beni yandırıp yakma. Hiç kesi sevmemişim, seni sevdiğim kadar. Hiç kesi sevmemişim, seni sevdiğim kadar. Kəsənsiz. Bax, elə insanlar var ki, işləri biraz yaxşı getməyən kimi qurban kəsirlər. Yəni, onun heç bir qurban bayramına aidiyyatı yoxdur da. Əlbəttə, Fərqanə xanım, olur ki, nəsə bir evdən olur da deyirik ki, məsələn, niyyət edirik ki, ürəyimizdə filan işimiz bəli, inşallah ki, qaydasına düşsün, bir qurban kəsərəm, paylayaram inşallah. Yəni, olur, kəsirəm qurban bayramından əlavə də olur ki, qurbanları kəsirik. Allah qəbul eləsin. Valla, indi adam çox da belə deməyə də utanırsan, əsas odur ki, qurbanım Allaha, Allah qəlblərimizi bilir. Bəli. Əsas əməlindir, insaniyyətdir. İnşallah ki, elə heç kim, insanlar bir-birinə möhtac olmasın. Allah elə hamının özünə versin, hamının evində, yenə də deyirəm, ruzusu bol olsun, süfrəsi açıq olsun, özləri elə hamı özləri kəssin, elə yesinlər, doldursunlar, elə nə deyir, soyducuya yesinlər. Elə heç kimin ehtiyacı olmasın ki, qurbanlıq gəlsin mənim qapıma. Amin, amin inşallah. Kamanım gel gel, karşı kamanım gel.
Gəlsin bir gözəl ifamız bu bayram ab-havalı verilişimizdə təbii ki davam edirik. Diyar diyara gözünü gör.
öz dərin təşəkkürümü bildirirəm, əziz qonaqlarım. Gələn ayaqlarınız var olsun, bayramlarınız mübarək olsun inşallah. Allah Taala kəsdiyiniz qurbanları dəfələrlə qəbul eləsin inşallah. O göndərdiyiniz ünvanlarda da ovsana edirsin. Bax, əsas odur. Hər birinizə öz dərin təşəkkürümü bildirirəm gəldiyinizə görə. Belə əziz tamaşaçılar, bu biz idik. Mən Fərqanə Gülağa qızı ilə inşallah Allah ömür versə gələn həftənin bu günündə bu saatında yenə görüşəcəyik. Sağ olun, salamat qalın. Dostlar deyin gülün siz, uzansın şənlər məniz. Geyib bayram libasın, şənliyə hoş gəlmişsiniz. Dostlar deyin gülün siz, uzansın şənlər məniz. Geyib bayram libasın, şənliyə hoş gəlmişsiniz. Deyək güləy a dostlar, nəğmə deyək a dostlar. Deyək güləy a dostlar, nəğmə deyək a dostlar. Şənliyə dey a dostlar, şənliyə hoş gəlmişsiniz. Şənliyə dey a dostlar, şənliyə hoş gəlmişsiniz. Dövrə vuran a dostlar, yallı gedək a dostlar. Dostlar, yallı gedək a dostlar. İki doğulan qəşəng qız, şənliyə xoş gəlmişsiniz. İki doğulan qəşəng qız, şənliyə xoş gəlmişsiniz. Yalnız yedek a dostlar, kendiye hoş gelmişsiniz.